Şuşa şəhəri cıdı düzü, gözəl cənnət məkan yer. Bəh, bəh, bəh. Axırı Şulay sənə də qismət oldu, bu Şuşada cıdı düzünə at çatmaq. Nətərdir, xoşun gəlir burada, ha? Buradan sən izləyən mənə deyirsən. Həqiqətən nə cənnət məşan yerdir. Adam doymur. Sanki burdan heç ara getmək istəmir adam az qala burada. Gözəl təmiz havası, göy çəmənlik, bülbüllərin cəhdəyi. Gör, bir balaca bir burun tərəfə görün belə. Bəh, bəh, bəh. Bir tərəfə. Şuşa cıdır bizi. Allah hər kəsə qismət eləsin, nəsib eləsin bu yerlərə gəlməyə. O gün olsun övladlarınıza toy olmayanlar. Bax, belə Şuşada cıdı düzündə özlərinə, özünüzə toy eləyəsiniz, övladlarınızı toy eləyəsiniz, şənli eləyəsiniz. Hər birinizə qismət olsun. Bax, belə bax, burada gəlib Şuşada, Şuşa şəhərində, cıdı düzündə, gözəl yerlərində. Demək olar ki, hər bir yeri gözəldir. Görün nə səfalı yerdir. Hələ mən bunu telefonla çəkirəm. Məsə təsəvvür, canlı real görsəz, Allaha and olsun, bir gözəl havası var buranın, bir gözəl buz kimi suyu var, bəh, bəh, bəh. Mən heç vaxtı belə təmiz hava udmamışdım. Bəh, bəh, bəh. Bu torpaqda şəhid olan əsgərlərimiz Allah qəni rəhmət eləsin. Qalanlara da can sağlığı arzu edirəm. Onların sayəsində biz bu günlərin bu torpağa əyək basırıq. Məzarları nurla dolsun. Həmişə onlara boşluyuq. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Onların qanı bahasına bu torpaqlar alındı. Erməni alçaqlarından azad olundu. Gözəl Şuşamız. Gözəl Şuşamız. Gülay, çox deyirdin Şuşaya getmək istəyirəm. Hamı getdi məndən başqa. Sən də gəldin.